vaktiyle kendimiz telefon danışı sayesinde çok çetinlikler çekirdi. Hiç süre mümkün değildi ki haberlerle meşgul olsan, bilesen, internete giresen ve istediğin adamlarla rahat danışasan. Hal hazırdaki vaziyette biz görürüz ki kendimizin ahalisi için çok güzel şerait yaratılıp, kent ile şehir arasındaki fark demek olur ki tamamıyla azaldılıp. Biz bilirik ki 21. əsr intellekt əsri, informasiya əsridir. Buna göre de ülke başçısının sərəncamı ile bizim kendimizde en müasir elektron texnologiyalarından ibaret olan ATS quraşdırılıb. Bu münasibetle ben kendi ahalisi adından ülke prezidentine dərin teşekkür ve minnettarımızı bildiririk. Ahali sayı 1440 nəfər olan kendimizde abone sayı 63 idisi, bugün ise onun sayı 250'ye kaldırılıb. Mən Ali Məktəbə hazırlaşıram. Mənə düşündürən suallara internet vasitəsilə cavab axtarmağa çalışıram. Mən çox şadam ki, internet daha sürətli istifadə edə biləcək internetdən. Və mən həm yaşlarımı internetdən səmərəli istifadə etməyə çağırıram.